Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz gibi Milli Meclis'in deputatı Qəndre Paşayeva bugün akşam saatlerinde Mərkəzi Klinik Xəstəxanada vəfat edib. Oxu24.com publikasiya istinadən haber verir ki, mərhum vəziyyəti pisləşmədən öncə son müsahibəsini ictimai televiziyaya verib. O, ordumuzun Qarabağda zəfərlə başa çatdırdığı lokal xarakterli antiterror tədbirlərindən danışıb. Allah rəhmət eləsin.